Bax, indi stoması olan xəstələrimiz üçün daha çox informativ olsun deyilən bu videonu çəkirik. Stoma dəyişmək üçün bizə nə lazımdır? Adaptörlü torbadırsa əgər, adaptörlü dəyişəcəksə adaptörü, torbası. Bunların əvvəldən yanımızda olmasına əmin olmalıyıq. Dəri kənarına çox axmasın deyilən tamponumuz olmalıdır. Bu torbanın ağzını kəsmək üçün qayçımız əvvəlcədən hazır olmalıdır yanımızda. Bu torba stoma pastası dediyimiz yapışdırmadan əvvəl ətrafına sıxacağımız pastadır. Bunlar mütləqdir. Digər olsa da olar, olmasa da olar dediyimiz hər xəstə üçün çox da lüzum olmayan, amma olsa daha ideal olar. Dəri qoruyucu spreydir, bir də yapışqan çıxarıcı spreydir. Əvvəlcə nə edilir? İndi buranı göstərin, zəhmət olmasın. Əvvəlcə, bax, bu köhnə torbanı, bu xəstəmiz əməliyyat olandan sonra ilk dəfədir torbası dəyişir, ona görə göstəririk. Bax, ilk dəfə torbanı bu şəkildə çıxarır. Çıxararkən də ətrafına hazırlıqlı olun, axa bilər. Çünki bu nazik bağırsaqdır. Qara torbanı gətirin. Bir dənə mənə bisturiya verin, yenisi bu. Bax, bu əməliyyatda qoyuruq bunu. Bir həftə sonra çıxarırıq bu bandı. O da ondan ötürüdür ki, stoma qarnın içərisinə bəzən sürüşüb düşə də bilər. Belə bir şey olmasın deyə təsbitdir bu. Bir həftə sonra artıq buna ehtiyacımız yoxdur. Bunu da çıxarırıq, kənara qoyuruq. Sonra kənarını adətən, bu tərcihə bağlıdır, betadindən silirik. Evdə bunu eləməyə ehtiyac yoxdur. Bu mərhələsini evdə etmək üçün bir səbəbimiz yoxdur. Təmiz spanç verir. Ayso, bax ona görə dedim ki, hazırlıqlı olun. Bu nazik bağırsaqdır. Hər an gələ bilər. Qalın bağırsaq kimidir. Heç bir şey olmaz. Bu normal nəcisdir. Bu iğrənç bir şey deyil. Bundan da özünüzü sıxmayın. Oldu mu? Natrixlor da verin mənə. Bu şəkildə bura bitdikdən sonra əgər yapışqan varsa, yapışqan sökücü spreyi bax bu şəkildə xəstənin üzünə, ətrafına toxunmasın deyə ağırlı bir şey deyil. Yapışqan, bu indi birinci dəfədir deyə çox spreyi yoxdur. Yapışqanı yoxdur, spreyi ehtiyac yoxdur. Bunu bu şəkildə təmizləyirik. Təmizləyərkən də maksimum dərin icra etməmək lazımdır. Daha sonra bax, bu da cilt qoruyucu spreydir. Bu niyə bizə lazımdır? Az öncə gördüyünüz kimi o nəcis yaranın kənarına dəydikdə, pinset verin mənə, ya da verməyin. Nəcis yaranın kənarına dəydikdə çox ağırlı bir hissiyat verə bilər. Bax, bu nazik bağırsaq olduğuna görə bu nəcisin tərkibində safra, öd daha çoxdur. Ona görə əgər torbanı siz, bax, ən xəstə yaxınlarına diqqət eləməsi gerəkən məsələ budur. Əgər buranı biz böyük kəssək, yəni torbanın kənarından bura bir, belə deyim də, dəri açıqda qalsa, yəni tam bu boyda kəsməsək, bu ödlü nəcis gələcək buranı yandıracaq, yavaş-yavaş dərinin üstü açılacaq, tahriş olacaq, oldu mu? Bu eroziv bir yara əmələ gətirəcək. O da həddindən artıq ağrı verir xəstəyə. O olmaması üçün, bax, bu şəkildə təmiz olmağına həmişə diqqət eləyəcək ki, nəcis də ətrafına toxunmasın. Daha sonra indi əl alışqanlığı var deyə mən birbaşa kəsəcəm. Yaxşı olar ki, ilk dəfələrdə bu ölçü ilə ölçəsiz, ona görə bunu kəsəsiz. Oldu mu? Yəni bu dairə buradan böyük olmamalıdır. Bu şəkildə kəsirik. Bax, ilk başda kiçik kəsin ki, sonra onu böyütmə şansımız olsun. Oldu mu? Birdən-birə böyük kəssək, torba artıq yararlı olmayacaq. Bax, bunun ortasında da tam dairəvi kəsməyimiz üçün xətlər var. Bax, ilk öncə kiçik kəsirik. Bir-iki dəfədən sonra bu əl yordamı ilə artıq siz də öyrəşəcəksiniz. Oldu mu? Bax, bunu açdıq. Görürsünüzmü? Bax, tam bu şəkildədir. Biraz uzun soxdur. Oldu mu? Ona görə də bax, o az öncə dediyim kimi birinci kiçik kəsin. Sonra bax, bu şəkildə bir hissəsini uzun sov edirik. Oldu mu? Uzadırıq. Bunu belə eləyəndən sonra bax, görürsünüz artıq tam, bax, görürsünüz, gördünüz. Bunu əgər mən bu şəkildə böyük kəsmiş olsaydım, buradan gələn nəcis altdakı dəriyə yapışardı. Oldu mu? Bunu hazırladıq. Artıq bitir. Az səbirli olun. Sonra kolostoma sprey deyirik. Bax, bunu
Çox buna qənaət eləməməyə çalışın. Oldu mu? Bunu bol sürün. Bu şəkildə. O qoymur yara olmağa yoxsa? Yox, bu daha hermetik yapışdırır. Bax, bununla girib, bu torba ilə girib çiməcəkdə, qaça bilər, ev işləri görər. Çox belə yormayın təzə əməliyyat olmuş xəstəni. Oldu mu? Ev işi görə bilər dedik deyə. Bəli. Bax, bu şəkildə yapışdırdınız eləmi? Çox belə eləyin ki, torbanın ağzına gəlməsin bu. Yəni bağırsağın ağzına gəlməsin. Oldu mu? Bax, gördünüz? Bunu birinci dəfə siz eləyəndə narahat olmayın. Belə eləyə bilməyəcəksiniz. Bir qədər üstünə də aşacaq, sağına soluna da aşacaq. Bu təbii bir şeydir. 2-3 dəfəyə ancaq bunu daha ideal eləyəcəksiniz. Oldu mu? Bax, bunu yapışdıranda da diqqət edin, uzun sol tərəf qoymuşduq ha. Baba. Bax, uzun solu buraydı. Baba. Hə, indi nəfəs al, tut nəfəsini al. Nəfəs al, tut. Qarnın şişsində al nəfəsi. Hə, bu şəkildə xəstə nəfəsini tutur, itəliyirsiniz ki, tam hermetik yapışsın. Bax, yapış, hə, buraxın. Yapışandan sonra görürsünüz. Bax, heç cürə qoxmur. Bitti. Ondan sonra artıq bir yapışdırdıq. Bitti bunun yapışdırma mərhələsi. Ondan sonra bunu əlinizə yoxlayırsınız. Bax, bu bir yerə, bax, bu şəkildə bağlanır. Bax, çıt elədi, bağlandı. Görürsünüzmü? Buradan da üstündən basırsınız, açılır. Bax, gördünüz? Bax, mexanizma budur. Belə eləyirsiniz, bağlanır, belə açılır. Açıq olsun. Aşağısı da bu şəkildə gəlsin. Oldu mu? Bax, aşağısı da bura gəlsin. Belə olmasın torba. Yenə də bu şəkildə açıq olduğuna əmin oluruq. Nəfəsini al tut, qızım. Ay sağ ol. Biraz itələmək üçün nəfəsini, qarın divarı möhkəmlənsin deyə nəfəsini tutduruq. Tutdurandan sonra yapışdırdın, eləmi? 360 dərəcə hər tərəfin oturduğuna əmin ol. Yoxsa qalxanda nəcis dağılacaq, bir xeyli keyfi pozulur adam. Tam yapışdırdıq, eləmi? Sonra bax, az öncə göstərdiyim mexanizmanı. Bunu bu şəkildə çıx. Açanda da bax, üstündən basırsınız, açılır. Bax, buranı göstərin. Bax, bağlandı. Açanda da üstündən basırsınız, ağlanır. Bax, söh. Bu, bax, görürsünüz. Necə möhkəm, hermetik. Buranı da bu şəkildə, bura artıq ən rahat qismidir. Bu şəkildə belə bağlayırsınız. Bunda cırt-cırtını yapışdırırsınız. Bu, necə ki, böyük bayra gedirik biz gün ərzində. Bir dəfə və ya bir neçə dəfə. Bu, ora dolacaq. Az öncə gördünüz, gəlirdi. Hər bu yarıya qədər dolanda çox ağırlıq salmasın. Buradan açırsınız, boşaldırsınız. Bu təxminən 3 gün, 4 gün davam edir. Çox davam eləsə də bu torba daha yaxşıdır. Amma bu adaptör 2 həftə, 3 həftə davam edir. Bu adaptör nədən ötürdür? Xəstənin dərisi üçün. Gələn dəfə torbanı dəyişəndə 3 gün, 4 gün sonra bunu açırsınız, torbanı açırsınız, təzə torba taxırsınız. Yəni elə hər dəfə olsun. Hər dəfə adaptörü dəyişməyə ehtiyac yoxdur. Adaptör ondan ötürdür. Xəstəni incitməyəsən deyə. Hazır orada patstavkası var elə bir, altı var. Üstünü dəyişirsiniz. Oldu mu? Hadi geçmiş olsun.